Əsəridir bu. Şedevrdir, dəyərli izləyicilərimiz. Xırdalandayıq. 6 mərtəbəli binanın ikinci mərtəbəsində 42 kvadratlıq sizlərə mənzil çıxartmışam satışa. 2 otaqlıdır. Mətbəx sahəsi ilə sizləri tanış eləyirəm. Girişdən solda yerləşir mətbəx sahəsi. Kermaqranit olan sahələr ümumilikdə istipolla üzlənilib. İstilik sistemin xətlərinə kimi qazı, suyu, işığı olan bir binadayıq. Sənəd kupçadır. Dəyərli izləyicilərimiz, evimizin kupçası var. Qaz verilib, qazı, suyu, işığı olan bir binadayıq hal-hazırda. 42 kvadrat evimizin ümumi mənzil sahəsi 59.500 manat təşkil eləyir. Hamam tualeti ilə sizləri tanış eləyirəm. Aksesuarların yerlərinə kimi hamısı quraşdırılıb, hazır bir vəziyyətdədir və evin yataq otağı pərdələrinə kimi, çıl-çıraqlarına kimi vurulub, hamısı hazır bir vəziyyətdə. Dəyərli izləyicilərimiz, sizlər üçün bu günləri düşmə mənzil axtaranlar buyursunlar. 42 kvadrat 59.500 manat təşkil eləyir. Evin mərkəzi giriş qapısıdır və qonaq otağı ilə sizləri tanış eləyirəm. Çox böyük hündür bir məsafəyə malikdir qonaq otağının hündürlüyü, çıl-çırağına kimi vurulub və balkon sahəsinə keçid etmək də mümkündür. Pərdələri, spot lampalar, çıl-çıraqlar hamısı asılıb hazır bir vəziyyətdə. 42 kvadrat 59.500 manata 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Gələn videolara dək sağ olun, salamat qalın, səhifəni izləmədə qalın.